İsrail ordusu Qəzzaya avia hücumları davam etdirir. Anklavın mərkəzindəki Nüseyrət qaçqın düşərgəsində evə endirilən hava zərbəsi nəticəsində 5 nəfər həlak olub. Bu barədə Qətərin Əl-Cəzira telekanalı məlumat yayıb. Partlayış zamanı bir neçə nəfər xəsarət alıb. İsrail müdafiə qüvvələri həmçinin İyardan çayının qərb sahilində reydləri davam etdirir. Qətərin Al-Mayeden telekanalının məlumatına görə Cenin şəhərində hərbi buldozerlər qaçqın düşərgəsinin yaxınlığındakı yolları və şəhər infrastrukturunu dağıdır. Bildirilir ki, Fələstin müqavimət qüvvələri kustar üsulla hazırlanmış partlayıcı qurğularla İsrailin hərbi texnikasına hücum edir.